Kanalımıza müraciət edən Zeynalov Mehman bildirir ki, onun oğlu Əzamin Zeynalov 2015-ci il may ayının 1-də qardaşı ilə telefonda danışarkən ona bildirib ki, hərbi hissədə satqınlar var, burada çox şeylər baş verir, gələndə hamısını deyəcəm. Bu söhbətin üzərindən 18 gün keçdikdən sonra oğlunun nəşini gətirildiyini deyir ata. Mehman Zeynalov həmçinin bildirir ki, oğlunun tərxis olunmasına 39 gün qalmışdı və Əzamin özü özünü bura bilməzdi. Daha ətraflı video müraciətdə. Bu uşaq bizlə may ayının 1-i danışdı. May ayının 1-i qardaşına telefonda deyir ki, burada çox şeylər baş verir, deyə bilmirəm. İnşallah sağ-salamat gəlib hər şeyi danışacağam. Bunlara etibar yox imiş. Bu satqınlara deyir, etibar yox imiş. Sözlü deyir, 3 gün uşağın telefonu onlayndır. İndi bizim dildə yəni ki, uşağa yazırsan, xəttə olur da. Yazırsan, uşağa mesaj çatır, amma cavab vermir. 3 gün. Ondan da sonra deməli 18 gün neçə 18 gün keçdi, uşaq vuruldu. Mən Zeynal Mehman Məhrimoğlu, Bakı şəhər, Sabunçu qəsəbəsi, Günəşli küçəsi 7 A ünvanında yaşayıram. Problemim odur ki, deməli 4 il 7 ay bundan əvvəl 21 may 2016-cı ildə oğlum Zeynal Vəzaman Mehman oğlu hərbidən təxris olmağına 39 gün qalmış. 39 gün qalmış. Deməli döyüş növbətçiliyində ürəyinə aldığı güllə yarasından şəhid olmuşdur. Deməli bayrağa bükülmüş tabutda da evimizə gətirdilər və həmin bayraqda indi gördüyünüz kimi bizim necə deyərlər, bir təsəlli yerimizdir. Bu uşağa hələ şəhidlik statusu verilməyib. Bu deyirlər ki, bəs hərbi prokuror 10 ay deməli iş apardı. 10 ay hələ yaxşı olacaq. Axırda da biz cənab general Xanlar Vəliyevlə də görüşdük. Xanlar Vəliyev bu uşağın şəkillərinə baxdı, bizim məktubumuzu oxudu, ərizəmizi oxudu. Dedi ki, belə bir uşaq yəni ki, vallahi dedi, heç bu gözəllikdir uşaq, bu üzündən də görünür, bu üzün nuru uşaqdan heç belə mən ətrafımızda yoxdur. Belə bir uşaq bunu erməni də vurmasa öz ermənilərimiz vurar. Bu belə bir uşaq öz-özünə heç nə eləyə bilməz. Uşağın güllə ürək nahiyəsindən dəymişdi, şaquli vəziyyətdə sanki vurulub. Nə deyim, valla 4 il 7 aydır bu dərdi biz daşıyırıq. İndi də mənim müraciətim cənab prezidentədir. Anasının, uşağın xəbər gələn kimi anasının nitqi tutuldu. İndi uşaq, anası indi ağır vəziyyətdədir, sinir xəstəliyindən əziyyət çəkir. İndi hal-hazırda müalicədədir. Durumumuz beləncinə, bir az yaşlı övladımız da var. Çox çətindir bizə. 4 il 7 ay bunu hər an daşıyırıq. Yəni bu dərdi daşıyırıq. İndi də Azərbaycanda yəni bizim gördüyümüz qədər durğunluq deyirəm ki, durğunluq dövrüdür, durğunluq vaxtıdır. Mən cənab prezidentə müraciət edirəm ki və bilirəm ki, o şəxsiyyət bizim bu uşağın haqqını verəcək. Yəni bu belə bir uşağın adına xələl gələ bilməz də, bu mümkün deyil. Uşaqlar gizlin, deməli bu hərbi prokurorluqdakı bu ərizələrdə, oradakı biz işlə tanış olduq, oradakılarla uşaqların danışdıqları uyğun gəlmirdi. Biz uşaqlarla ayrı-ayrılıqda danışdıq, onlar dedi ki, yəni görsən ki, uyğun gəlmir. Orada deyirlər ki, hə, səs gəldi, getdik, baxdıq, gördük ki, hə, Zeynalov uzanıb, artıq həlak olub. Amma orada uşaqlar deyirlər ki, xəbər gəldi ki, əsgər şəhid olub. Deyir, Çastan həmin hərbi hissədən maşın deyir çıxanda, o Kamaz markalı maşın çıxanda, deyir, o əyləci deyir, basmasaydı, deyir, hasarı vurub dağıdacaqdı, o dərəcədə. Hərbi hissənin hasarını dağıdacaqdı. Yəni ki, bax, belə deyirlər. Hə, orada uşağın üç gülləsi silahından, deməli, uşaq, oradakı əsgər deyir ki, 2-3 səs eşitdim. Hər zaman olan postdan 2-3 səs eşitdim, 2-3 güllə səs eşitdim. Bax, beləncəyinə. Və bunun avtomatında bir güllə? Bunun avtomatından 3 gülləsi yoxdur. 3 güllə bunun, yəni darağda 60 güllə olur. O da ki, hərbi prokurorluqda bilmirdilər. Üzr istəyirəm, övladım
sənədləri oxudu, sabah da uşağı da oxudu. Dedi ki, bu uşağın üç gülləsi yoxdur ki. Ondan sonra bunlar biraz təlaşa düşdülər. Hətta deyirəm ki, nə bilim, deyirlər, mina iskat elini axtardı, onu yenədi, nə yenədi. Hələ ki, tapılmadı ki, tapılmadı. Şübhələndiyimiz odur ki, qardaşım, deməli, bu 39 günə evə gəlir. Bu, deməli, bunların dediklərinə görə bu uşaq dünənçin olub, deyək ki, ayın 20-si olub. Bu təlimdə. Təlimdən gələn kimi güya əsgər azlığından bunu posta yazıblar növbəyə. Və bu gün deyək ki saat 5 üçün 6 üçün posta gedib. Sabah saat 3-də bu postdan çıxmalıdır. 3-15 dəqiqə qalmış bu hadisə baş verib. Və bu hadisə baş verib, deməli həmin yerə, həmin o insanlı hərbi hissəyə oranın Şəmkir korpusunun generalı gəlib, o gəlib gedəndən yarım saat sonra bu hadisə baş verib. Yarım saat sonra bu hadisə baş verib. Bunlar hamısı belə çox müəmmalı işlərdir. General gedəndən sonra yarım saat bu hadisə baş verib və bu uşaq dünəndən növbədədir. Bu gün 3 tamamda bu uşaq postdan çıxacaq. 3-15 dəqiqə qalmış bu uşaq vurulub. Bax bu dərəcədə. Özdə 3-4 saat uşağı orada qalıb, çoxlu qan itirmişdi, qırc olmuşdu sanki. Çox çətindir də, bizim üçün çox çətindir. Budur, bu ilə əlaqədar da belə bu 4 il 7 aydı. İndi 7 ay bizdə Sabunçu qəsəbəsinin deməli tibbi yardım maşınları bizim bu ünvanda sanki növbə çəkdilər. Hər gün bizim ünvanda, 7 ay bizim ünvanda gəldilər. Yəni orada sənədlər də var. Uşağın anası çox ağır vəziyyətdədir indiyə nə qədər. Nə bilim, hələ istəyirəm ki, çalışıram ki, bu ailəni mən bir, necə deyim, bu həyata bağlayayım da, yəni o dərəcədə çox çətindir. Az yaşlı bir daha deyirəm, uşaq da var. Nə bilim, banklara girdim, başqa ölkədə üzürsəm yoldaşımı apardıq maliciyə. Bütün banklarda bir də görürsən ki, yazırlar ki, ay, nə bilim, pulu ödüyüm, belə falan bəsmə. Öz sənətim üzrə də biz də o pandemiya ilə əlaqədar işləmirəm. Yəni, belə problemlərimiz var. Amma borcum 4000 manat götürmüşü Bankov Bank'dan. 4000 manat götürmüşəm ki, sanki evdə bir dəyişiklik eləyirsən ki, abhava dəyişilsin də, bildiniz necə? İndi təsəvvür etsə, bu şəkillər bizim divararda hələ yenə də var. Bu divarlar bütün bu şəkillərlə dolu olur və elə də yaşamaq olmaz ki, uşaq var, bunun gələcəyi var. Psixoloji cəhətdən? Hə, çox çətindir, çox çətindir. Hamıya müraciət edirik, biz vətəni də sevirik. Uşaq da çox patriot uşaq olub. Uşaq əz zaman oxuduğu məktəbdə, 68 sali məktəbdə oxuyub. Çox bir patriot uşaq olub. Hələ hər yanda bayrağa büşürmüş şəkillər var əz zaman, uşaq vaxtından o dərəcədə. Belə bir uşaq və hərbi hissədə də deyirlər ki, əz zaman bir nadir tapıntı idi. Yəni elə bir uşaq. Hətta hərbi prokurorluğun o baş müstəntiqi, o ağır cinayət işlə müstəntiq dedi ki, 16 il təcrübəmdə belə bir müsbət xarakterizə olan uşaq qarşıma çıxmayıb. Sadəcə qorxurlar, çəkinirlər nədənsə. Yəni bu uşaq və bu uşaq bizlə may ayının biri danışdı. May ayının biri qardaşına telefonda deyir ki, burada çox şeylər baş verir, deyə bilmirəm. İnşallah sağ-salamat gəlib hər şeyi danışacağam. Bunlara etibar yox imiş. Bu satqınlara deyir, etibar yox imiş. Bu sözü deyir, 3 gün uşağın telefonu onlayn da, indi bizim dildə yəni ki, uşağa yazırsan, xətt olur da, yazırsan, uşağa mesaj çatır, amma cavab vermir, 3 gün. Ondan da sonra deməli, 18 gün neçə 18 gün keçdi, uşaq vuruldu. Belə. Hələ başınız sağ olsun. Bayrağı da verdilər mənə, məzarı başında bayrağı verdilər. Neçə min insan var idi. Amma uşağı mənə həmişə telefonda deyir ki, ata mən buralarda olmuram, mənə tez-tez zəng eləməyin. İnşallah sağ-salamat gələcəm, hər şey yaxşı olacaq. Darıxmayın, narahat olmayın. Mən uşaq deyirəm axı, ata elə belə dedim. Ata mən uşaq deyirəm axı, mən vallahi billah burada olmuram. Mən hərbi hissədə olmuram. Çox şeylər baş verir deyə bilmərəm. İnşallah sağ-salamat gəlim, hər şey deyəcəm. Və aprel döyüşlərində də bu uşaq iştirak edib. Çünki o telefonda bir gün dedi ki, bəs komandir mənə çağırdı yanına, dedi ki, Zeynal, bir yuxarı qalxacaqsan. Dedi, indi bilmirəm burada necə hallanır. Hətta o telefonda o silahın adını çəkib eləməzdi. Deyirdi ki, bəs iqruşqanı təmizləmişəm, gecə qalxacaq yuxarı.
bax belə söz dedi. Yəni belə bir uşaq, bu uşağa məyələ gəlir ki, dünyanın o psixoloqlarda, psixiatrlarda gəlib bu uşağın baxsa simasına, bu uşaq saf, paç, bu uşaq nə bilim, bu uşaq haqqını almalıdır. Mən də bunu bilirəm ki, cənab prezident üçün bu bəlkə də bir saniyəli bir işdir. Yəni bu qədər cənab prezidentə biz güvənirik və inanırıq.